Aman Allah. Dünyada 70 il yaşamışam. 70 ilim nə təhər keçibsə duymamışam. 70 cüt söz deməyə qüdrətim çatmır amma. Bəs nədən bezməmişəm? Bəs nədən doymamışam? Ac olan ürəyimdir, gözlərim toxdur amma. Neçə dostun tanışın yanında ağdı üzüm. Neçə dostun tanışın yanında yoxdur üzüm. Bəs cəfaya, hicrana özüm necə dözürəm? Bəs məni sevənlərə niyə kor olur gözüm? Özüm dərd bilənəmmi? Dərd bilənlər gəzirəm. Sağ olsun bu dünyanı, yaxşı qayğımı çəkdi. Yoluma dolu səpdi, yoluma tikan əkdi. Əl ayağım qanadı, ağrı acı bilmədim. Görən elə dedi ki, xasiyyəti ipəkdir. Necə boğdum kədəri, ehtiyacı bilmədim. Hər anım çətin olub, asan heç nə olmayıb. Qəlbim kirli olmayıb, qəlbim kinli olmayıb. Mən necə böyümüşəm, mən necə yaşamışam, çətin anım doğrusu xatirimdə qalmayıb. Ancaq təkcə sinəmdə ağrısını daşımışam. O hansı bəxtəvərdir, heç vaxt bədgüman deyil. Qərinələr önündə məgər il bir an deyil. Bunu tənhalıq yükün daşıyandan soruşun. 70 il bəlkə də heç uzun bir zaman deyil. 70 ili 70 il yaşayandan soruşun. 70 ilin 70 min qorxusu, həyəcanı, 70-i 70 kimi indi tanıyan hanı? Ötüb keçən illərim indi bircə an oldu. 70 il yaşayınca adamın çıxır canı. Nə qədər həsrət oldu, nə qədər hicran oldu. Neçə-neçə gözəlin gözlərindən köçmüşəm. Qatar-qatar validol, valeriyan içmişəm. Elə bildim ürəyim əzaba mətin imiş. Neçə-neçə namərdin körpüsündən keçmişəm. Sillərin qucağına atılmaq çətin imiş. Kimlərinsə gözləri dolacaqmı, bilmirəm. Xəyallarda xoş adım qalacaqmı, bilmirəm. Qalsa da beşcə günlük, ötəri, müvəqqəti. Allahım dərgahında xoş baxaydı özümə. Zərrə eynimə gəlmir bu dünyanın neməti, bu dünyanın neməti, bu dünyanın neməti.